Fransada yaşayan video bloger Məhəmməd Mirzəli bir müddət bundan öncə yaşadığı şəhərdə döyülməsi və bıçaqlı hücuma məruz qalması haqqında bildirmişdi. Sonralar isə həm Fransa polisinə, həm də prokurorluğuna verdiyi izahatlarda, eləcə də sosial media üzərində çıxışlarında bu hadisəni Milli Məclisin deputatı Adil Əliyevin Almaniyada yaşayan kriminal aləmlə əlaqəsi olan Türkiyə kökənli vətəndaşlar tərəfindən törədildiyini iddia etmişdi. İddialara cavab olaraq Kanal 13 olaraq deputat Adil Əliyevdən müsahibə aldıq. Həmin müsahibəni sizlərə olduğu kimi təqdim edirik. Blogger Məhəmməd Mirzəli iddialarla çıxış edir ki, Fransada məni Adil Əliyevin tanış olduğu Almaniyadan olan kriminal aləmə yaxın olan dəstə bəs bıçaqlayıbdır, döyübdür və müəyyən ziyanlar yetiribdir və eləcə də Fransa polisinə bununla bağlı məlumatlar veriblər və Fransa polisi bununla bağlı araşdırmalara başlayıbdı. Siz bu ittihamlara nə cavab verirsiniz? Birbaşa sizin adınız çəkilir. Tam səmimi deyirəm. Bir Allah şahidi ki, hamısı yalan boş sözlərdir. Heç bir nə kriminal dəstə, nə cinayətkarlar, heç kimdən mənim heç bir əlaqəm yoxdur. Fransa ilə də ümumiyyətlə mən Fransa ilə heç bir əlaqəm yoxdur. Məhəmməd Mirzəli barəsində eşitmişəm, çünki birinci o mənə yazıb, təhqirlərlə, falanla, mən də cavabını vermişəm, ondan da bitib məsələ. Şəkillər göndərilibmi bazılarının pasportlarını? Mən bilmirəm, ondan mənim xəbərim yoxdur. Yox, onda mənim adım var. Bax, nə vaxt döyülür? Adil Əliyev. Şəkil göndərilər Adil Əliyev. Nə bilir, falan Adil Əliyev. Adil Əliyevin o işlərdən heç birinə xəbəri yoxdur. Və bunu ona əsaslandırır ki, sizin, belə deyək də, qaranlıq dünyanın adamı olan Səadət Pekərlə şəkiliniz ortaya çıxmışdı və onu yaymışdılar. Onu ona əsaslandırır ki, Səadət Pekərin Almaniyada adamları və Adil müəllimin ona yaxınlığı. Demək, buna nə deyə bilərsiniz? İstənilən tədbirlərdə iş adamları gəlir. Səadət Pekər biznes adamdır, iş adamdır. İndi təbii ki, nə vaxtsa məsuliyyətə cəlb olunub, ola bilsin ki, həbs olunubdur. Ancaq iş adamı kimi dövlət tədbirlərinin birində görüşmüşəm, bir masada oturmuşam. Bunun yəni əlaqəsi var, onunla da bitib çıxıb gedibdir. Yəni bu 100 ildə bir dəfə bu günləri istənilən adam gəlir şəkil çəkdirir. Bu günləri kim şəkil çəkdirir? Çox adam var. Bir dənə şəkil tapırlar, filan kəsin Adil Əliyev qırış alır. Adil müəllim, təşəkkür edirik suallarınıza, cavablarınıza görə. Təşəkkür edirəm ki, sualı verdiniz və mən də cavabını verə bilərəm. Qeyd edək ki, qarşı tərəf olaraq Məhəmməd Mirzəli ilə də əlaqə saxladıq. O isə öz növbəsində bildirdi ki, Stat, mən Adil Əliyev kimi bunu mən yazmamışam, xəbərim yoxdur kimi qaranlıq kəlmələr danışmıram. Mən istintaqın və beynəlxalq təşkilatların rəyi əsasında çıxış edirəm və edəcəm. Hüquq mühafizə orqanları artıq təsdiq ediblər ki, o yazı Adil Əliyevin şəxsən özü tərəfindən yazılıb və mənə göndərilib. Statın sonu.